Naxçıvan şəhərində Heydər Əliyev sarayında Naxçıvan Muxtar Respublikasının 100 illiyi ilə əlaqədar məhdud fiziki imkanlı və istedadlı qadınların rəsim və əl işlərindən ibarət sərgi satış yarmarkasının açılış tədbiri olub. Sərgi satış yarmarkasının keçirilməsində məqsəd xalqımızın ailə dəyərlərinin qorunub saxlanması, adət-ənənələrinin yaşadılması, milli və xalq tətbiqi sənət nümunələrinin təbliğ edilməsi, həmçinin qadınların özünü məşğulluqlarının təmin edilməsi və istedadlarının üzə çıxarılmasıdır. 10-17 oktyabr tarixlərini əhatə edəcək sərgi satış yarmarkasında 100-ə yaxın sağlamlıq imkanları məhdud müəllifin 2000-ə qədər əl işi təqdim edilir. Ümumilikdə isə sərgi satış yarmarkasında 400-dən çox müəllifin 10.000-ə yaxın əl işi nümayiş olunur.